Təşəkkür edirəm. Sevgili cütlüklər sizcə ən çox hara gedir? Sevgililər kinoya. Aha, yaxınlaşdınız bulvara. Bulvarda deyək dəniz kənarına. Deyirlər ki, dəniz kənarına gedirlər ki, daha romantik anlar yaşasınlar. Bir-birlərinə ürək sözlərini daha yaxından desinlər və onları heç kim narahat eləməsin. Amma inanın ki, onları dəniz kənarında da narahat eləyənlər tapılır. Və sizin qarşınızda sevgili cütlük komediya səhnəsində alqışlarınızla. Əzizim, xoşuna gəlir buralar? Əlbəttə xoşuma gəlir əzizim. Dəniz qırağı, romantika, sən, mən. Və sənin gözlərin əzizim. Bura rəng qatan sənin gözlərindir. Yaxşı ki, biz bir-birimizi tanımışıq əzizim. Mən səni çox sevirəm. Mən də səni çox sevirəm. Yox, mən səni çox sevirəm. Yox, mən səni çox sevirəm. Əzizim. Aycan. Əvvəllər mənim həyatımın mənası yox idi. Sanki həyatıma mənanı sən gətirmişsən. Əzizim. Can. Mən qorxuram ki, birdən səni itirərəm və həyatımın mənası itər. Yox, demə belə. Yox, məncə belədir. Otur, rəxt ol da. Əsəbləşmə canım, fikir vermə, quşdur da. Nə quş, belə quş. Əslində, ürəyim, mən sənə nə demək istəyirdim? Aha. Bu həyatımda ilk oğlan kimi mən əlindən tutdum sənsən. Yalan durun! Əslində, sevgilim, mən sənə nə demək istəyirdim? Mənim həyatımda çox oğlan olub, amma sənin kimi dəyərli, tərbiyəli, qancaqlı oğlan olmayıb. Bilirəm. Fikir verməlisin, fikir vermə olaraq. Quşdur da indi. Pişiyim, sən əsəbləşmə, pişiyim. Yaxşı canım, ürəyim mənim. Sən mənim ürəyimsən. Sən. Rəhdə ol daha buradan da. Nə günə qoydu üstümü yalab. Yaxşı da otur. Yaxşı. Rəhdə olun da. Rəhdə olun buradan da. Qalmışam quşların əlində yüzümü. Yaxşı da neyniyə indi? Necə neyniyə? Görmürsən üstümü nə günə qoydular? Əsas odur ki, milyoner olacaq. Nə milyoner? Gəl, gəl.